Niyə sənin bahalı villan, bahalı maşının, nə bilim bahalı-bahalı kostyumların yoxdur? Halbuki kalendar toya gidən adamsan. Nə bilirsən? Elə işləmişəm. Nə bilirsən, yoxdur. Yəni olsa bilərdim ki, var. Nazlı, belə deyim. Yəqin mən xəsiyyətdədir, səhər çox da axşam yoxdur. Axşam çoxdursa səhər yoxdur, sırazı xaçlayırıq. Bilirsiniz, bizdə biraz, belə deyək də, çoxlarının sevir ki, göstərə evini. Məsələn, heç kim deyə bilməz ki, mən nəyisə göstərmişəm və demişəm, mən məsələ maşın almışam, mən ev almışam. Amma ev də almışam, bağ da almışam, maşını da dəyişmişəm nə qədər. Şükür Allah, hər şey. Yəni, nəyə lazımdır bu? Məndən qat-qat yaxşı evlər də var, məndən qat-qat maşınlar da var, kostyumlar da var. Kostyumlar da, yəni, mən... Başa düşmürəm ki, mütləq gərək bahalı ola və bahalı kostyumu geyəm, amma mənə o deyirə Karovi Sidlo, inəyə atıya hər geyinirlər. Deyirəm ki, inəyə atıya hər geyinirlər. Amma helə viddə bir görsən geyinirlər, yaraşmırsa o, yaraşırsa lap 1 manat olsun, 50 qəpi olsun geyirəm. Yəni, mən helə şeylərə fikir verməyəm. Bahalı kostyumlarım da var, bahalı ayaqqablarım da var. Yəni, villan var? Yox, villa deməzdim, amma yəni... Nəyim varsa mənə yetərlidir. Bilirsiniz, bir şey var. Yəni, ulduz sayağı deyil, sadədir səndə. Niyə elədir? Çünki biz uşaqlıqdan bəy nəsilləri olmuşuq və 37-ci ildə burada sürgün olmuşuq. Babalarımız hər iki tərəf bəy olub. Və gəldi, düzü, pisliyi sovetə qaldı. Elə orada da bəy kimi yaşadıq. Atam yol polisi idi, anam böyük marketin... müdürü idi, dayılarım hamısı yol polisi rəisləridir, qardaşım yol polisi idi orada. Sən niyə bəs polis olmadın? Mənə hamı deyirdi ki, bu kim oxuyur, bu oxuyur. Mənim rəhmətlik nədən var? Sən sürgün dövründə doğulmuşsan? Yox, nə sürgün, 37-də sürgün olmuşdur. Qaldım belə ki, sənin neçə yaşın var? Nənəm, rəhmətlik nənəm çox cavan getdi rəhmətə, demişdim də keçən dəfə. 102 yaşında rəhmətə getdi. Çox üzüldüm. 102 yaşında o oxuyurdu. Gəlirdim, deyirim ki, orada biz Azərbaycan mahnıları hardan işlirdik. Bir dənə Moskvadan göstərirdilər ildə bir dəfə. Bir də plastinkalar var idi, plastinka dedilər oradan. Nənənin yolunu gedirsən də sən ona. Hə, nənəm sən. Dedim, ay nənə, mənə bir dənə mahnı sözləri. Deyir, hə, yaz, yazırdım. Girdim yarım baxçasına, yazırım, sonra deyir, Bu qala, daşı qala, deyim, nə qala, o başqa mahnı deyib, bilirəm axı bu mahnılar. Deyirəm, bura bax, görəm, yazsan, yazamsa, dur, get işi ilə məşğul ol. Deyirəm, belə yaz, belə yaz. Aha, hə, papurilər də nənənin yolu ilə gedirsən. Bir mahnı oxumuş. Deyirəm, baxı, bunun ritmi biraz qeyrədir, giriş çıxış. Bir mahnı oxumuş, Allah, bunu istəyərdim, belə yüngül varı oxuyam, nənənin mahnısı. Amma bu mahnı, bəlkə... Sən eşlərsin, çünki sən bilirəm ki, bu belə mahlılardan zapasın böyükdür. Mən qədirəm də. Yo, yo, yo. Bilirəm ki, aşıq mahlıları, belə xalq mahlıları bilirsən. Hədə görürüm. Deməli, belə bir mahnı oxuyur. Deyirdi, Moskvadan gəlir mənim yaylığım, anam qoymur yaylığımı bağlayım. Nə vaxtacan deyin, mən yaraqlıyım, ölürəm aceyran, balam, ey balam. Çadrası çərkəz, balam, ey balam. Yaraşmır çadıra, götür başından, yanıram oduna, 14 yaşından. O vaxtı elə arvadın özü 13 yaşında ərə gedmişdi. Nənən oxuyub bunu. Hə, nənən oxuyur. Yəni bu mahnı kimi oxuyur, heç ki? Mahnı oxuyan əlbəttə 103 yaşında dünyasını dəyişəcək. Hə. Belə də olmalı idi yəni. 13-14 yaşında o vaxtı ailə qururdular. Nənəm danışırdı, deyirdi ki, qaynata gedirdi şəhərə, deyirdi ki, gəlinləri yığır, deyir ki, kimə nə alım? Biz də 13-14, deyir, mən deyirdim ki, mənə Google al.